Bugün biz çox maraqlı mövzudan danışacağıq və ən müasir yanaşmalar da vardır ki, istənilən xəstəliklərin yaranmağında və hətta virus mənşəli problemlərin də yaranmağında bağırsağın öz rolu var. Bağırsaq möhtəviyyatın, bağırsağın sağlamlığının, bağırsaq mikrobiologiyasının öz rolu var. Bax, bunu biz müzakirə edəcəyik. Mövzumuz xəstəliklərin yaranmasında bağırsağın roludur. Mən istərdim ki, tamaşaçılarımız aktiv olsun. 012-404-3110 və həkim alt xət işi Instagram səhifəsində öz suallarınızı verə bilərsiniz. Həkimlərimiz şəxsən cavablandıracaqlar sualları və qonaqlarımız Bioloji Təbabət Klinikasının gastroenterologu, İstanbul Maltəpe Universitetində təkmilləşmə kursu keçmiş doktor Arzu Quliyeva və qanın qaranlıq sahəsi mikroskopiyası üzrə, çox üzr istəyirəm, həkim mütəxəssis doktor Əminə Bağırova. Necəsiz? Əslində, mən sizin bu mütəxəssis, bu məşğul olduğunuz sahəni oxuyanda, mən efirdən öncə də oxudum, mənə çox belə qəliz gəldi. Ona görə mən istərdim ki, bu haqda bir dənə qısa siz məlumat verin, sonra keçək əsas mövzumuza. Bu qanın qaranlıq sahəsi üzrə mikroskopiya. Bax, bu nədir? Tamaşaçıları salamlayıram. Qanın qaranlıq sahəli mikroskopiyası bu, qanı qaranlıq sahədə müayinə etmək deməkdir. Bu qaranlıq sahə mikroskopiyası əslində qalsa 20-ci əsrlərin əvvəlindən təbabətdə istifadə olunmuşdu. Lakin onun istifadə qaydası sadəcə mikroorqanizmları aşkarlamaq məqsədi ilə istifadə olunurdu. Və belə deyim ki, bu müayinə üsulu ilə ilk olaraq sifilisin törədicisi aşkarlanmışdı və çünki qaranlıq sahədə qan canlı şəkildə baxılır, digər mikroskopiyalardan fərqli olaraq. Digər adətən mikroskopik müayinə apardıqda, belə deyək, yaxmanı boyadırlar, nəsə bir üsul tətbiq edirlər, amma burada canlı şəkildə, qaranlıq sahədə canlı şəkildə görmək olur və bununla bu fərqlənir. Yəni, qanı canlı şəkildə biz müayinə edirik. Nə varsa qanın özündə, plazmada, yığıntılardır, mikroorqanizmlardır, bunlar hamısı canlı şəkildə görmək olur və daha fərqli bir nəticə əldə etmək olur. Çox təşəkkür edirəm. Əminə xanım, bu haqda biz sizinlə söhbət edəcəyik. Arzu xanım, necəsiz? Çox sağ olun. Siz gastroenteroloq və sizin peşəniz də sırf bu bağırsaq xəstəliklərin çox suallarımız var, müzakirə edəcək. İlk öncə mən istərdim COVID-19-la bağlı bizim vətəndaşlara həkim olaraq müraciətinizi qısa şəkildə edəsiniz. Mən onu demək istəyərdim ki, çox vaxt xəstə yoluxmuş olar və onu hiss etməz, yəni simptomsuz olaraq keçər. Əvvəllər bunu bilmirdi, amma indi məlumdur ki, yaşlılar gözləyirdik ki, daha çox ağır xəstələnə bilir, amma indi cavanlar da bu xəstəliyi ağır keçirdə bilər. Simptomsuz olduğunu bilməz və kimlərəsə yoluxdurma ehtimalı ola bilər. Ona görə qorunma tədbirlərinə dəqiq riayət etmək məsləhət görərdim. Maskadan istifadə etməkdir, yaxın məsafədə olmamaqdır, sosial məsafəni qorumaqdır, bunları riayət etmək məsləhət görərdim. Çünki insan bilməz ki, onda o virus varmı, yoxsa yoxdur. Ola bilsin ki, var, amma simptomsuz keçirdir. Amma ola bilsin də canvandır, güvənər ki, mənim canım sağlamdır və mən ağır keçirmərəm, amma əksi də ola bilər. Ona görə hamı özün gözləsin. Ümumiyyətlə, bağırsaq sağlamlığı nə deməkdir? Yəni, mən istəyirəm əvvəl bu bağırsaq sağlamlığını müzakirə edək və sonra görək bu problemi olan insanların bağırsaq sağlamlığında nə kimi dəyişikliklər gedir? Bağırsağın sağlamlığı, əvvələ bağırsağın selikli qişası daxili, ümumiyyətlə, qatlardan ibarətdir, bir neçə qatdan ibarətdir, amma mən əsas daxili qatını qeyd etmək istəyirəm və daxili qatının sağlam olmağının əhəmiyyəti çox böyükdür. Çünki oradakı sağlamlıq, yəni daxili qatının sağlamlığı bizə nələrin, bizim bədənimizə nələrin keçməsini asılıdır. Yəni, zəruri maddələr o qatdan keçir. Yəni, bizim orqanizmimizin sağlam olması üçün, mübadilələrin getməsi üçün yediyimiz qidalar seçilərək bizə vacib olan zəruri maddələr həmin o qatdan keçir. Vacib olmayan və ya zərərli olan isə hissə o bağırsaqdan keçməyə bilir və bağırsaqdan atılır. Hətta mən belə qeyd eləmək istəyərdim, bizə lazım olan qida maddələrin miqdarı belə
mən deyərdim ki, oradan seçilir, kontroldan keçir. Nə qədər miqdarda lazımdırsa, o qədər miqdarda bədənimizə sorulur. Artığı bədənimizdən atılır. Məsəl üçün, biz süd məhsulları ilə və yaxud ümumiyyətlə dərmanla bərabər bir kalsium qəbul edirik. Bizim sümüklərimizə, metabolizmdə, ümumiyyətlə sağlığımızda, sağlamlığımızda bu kalsium lazımdır. Amma həmin o bağırsağın kontrol olunan, kontrol edən qatı ki var, o qatdan bizim bədənimizə lazımı olana qədər o kalsium soruna bilir. Artığı isə bədənimizdən atılır. Yəni, bu qədər kontrol edici bir bariyer funksiyamız var bağırsaq divarında. Bu kontrol edici funksiyanı da biraz da bağırsağımızda yaşayan flora, mikroblar, mikrobiota tənzimləyir. Onların da miqdarı, nisbəti, balansı belə deyərdim, ideal ola bilməz, amma ən azından normal nisbətdə olmalıdır ki, bu bariyer funksiyanı lazımı səviyyədə bağırsağımız gözləyə bilsin. Əgər o florada da pozulma varsa, nisbət pozulubsa, hansısa artıbsa, hansısa azalıbsa, onun da əhəmiyyəti var bariyer funksiyanın pozulmasında və vücuda lazım olmayan, orqanizma lazım olmayan və hətta toksik olan belə maddələr bədənə sorula bilər bu halda belə. Yəni, bizim bədənimizdə yaşayan, bağırsağımızda yaşayan külli miqdarda mikrobların belə bizim sağlamımızda çox böyük rolu var. Bu orqanizmin bağırsağının sağlam variantı. Bir də qeyd etmək istəyərdim ki, bu bağırsaqların divarındakı hüceyrələr tək qatdır. Yəni, bir sırada düzülmüş, muncuq kimi bir sırayla düzülmüş hüceyrələrdir. O qədər, yəni, kövrəkdir zədələnməyə. Nə qədər biz sağlam yaşamağa çalışsaq belə, bir insan bəlkə də düşünər ki, mən sağlam qidalanıram, idmanla məşğul oluram, sağlam həyat tərzi sürürəm, zərərli şeylərlə qidalanmıram, içmirəm və yaxud yemirəm. Bununla belə yenə də o hüceyrələrin zədələnmə ehtimalı vardır. Arzuxan, baxın, bağırsaq problemi olan bir insanda hansı şikayətlər olur? Yəni, ümumi olaraq bağırsaqda hər hansı bir səbəbdən, biz o səbəbləri araşdıracaq sizinlə, hansısa problem onda, bax, nələri hiss eləyəndə tamaşaçılar da bilsinlər ki, bəli, bu məndə bağırsaqdan ola bilər. O qədər genişdir ki, bəlkə də heç əlaqəsi olmayan şeylər belə bağırsaqla əlaqəli ola bilər. Bu iki, bir bağırsaq florası, bir də bağırsaq qatı, divarının qatında zədələnmə olarsa, florada da pozulma olarsa, sağlam görünən belə insanın bir problemi vardır deməkdir. Bu selikli qişanın tək qat hüceyrələrini qeyd edirdim və onların zədələnməsindən qeyd edirdim. O zədələnmə nəticəsində keçiricilik pozulması baş verir. Bu keçiricilik pozulursa, dediyimiz zəruri olmayan, toksik olan şeylər vücuda sorula bilir. Bunun sorulması, xarici görkəmdən, sağlam görsənən bir insan belə əhval-ruhiyyə pozulubsa, onunla əlaqəli ola bilər. Bəli, bəli. İşə olan davamiyyəti pozulubsa, onunla ola bilər. Psixoloji bir pozulunluq varsa, onunla ola bilər, əlaqəli ola bilər. Mədə bağırsaq traktında qidalanma nəticəsində bir davamlı köpdən əziyyət çəkirsə, qaz varsa, bir flora pozulunluğu ola bilər, keçiricilik pozulunluğu ola bilər. Əgər o keçiricilikdə pozulma varsa, florada pozulma varsa, bəzi qidaların həssaslığı, o qidalara həssaslıq yarana bilir. Belə allergik reaksiya verməsə belə, ola bilsin, bəzi qidaları yərkən xəstə özünü narahat hiss edir. Məsələn, davamlı köpdən əziyyət çəkə bilir və yaxud qarında qurultudan, diariyadan əziyyət çəkə bilir. Yəni, qida qəbulundan sonra, bəzən xəstələr şikayət edir ki, qida qəbulundan sonra məndə tualetdə tələbat, defekasiya tələbat yaranır. Bu normal həyatım davam edir, amma bu halları da var. Mən gündə 3 dəfə və yaxud 2 dəfə defekasiya olur, mən özümü sağlam hiss edirəm deyə bilər. Amma artıq o mədə bağırsaq divarında gedən və yaxud bağırsaq florasında gedən bir dəyişikliklər vardır deməkdir. Bu isə gələcəkdə başqa bir xəstəliklərin inkişafına da gətirib çıxara bilər. Mən qeyd etmək istəyərdim ki, bu tək yaşlı insanlar da deyil. Uşaqlıqdan, hətta doğuşdan belə bizim bağırsağımızın florası, bağırsağımızın divarı təkmilləşir, inkişaf edir və bizim sağlamlığımızın qorunmasında iştirak edir. Böyüdükcə, uşaqlar inkişaf etdikcə florasında da dəyişikliklər gedə bilər.
de bu hayat tarzımızda bile cürbəcür tabii ki bu hayat yaşadığımız dövrdə cürbəcür xəstəliklərlə üz-üzə gəlirik. O xəstəliklər zamanı biz cürbəcür dərmanlar istifadə edirik. Və onlar da direk yani bağırsaq divarını zədələmə ehtimalı çox yüksəkdir. Floranı pozmaq, bağırsaq divarını zədələmə kimi onların bir təhlükəsi də vardır. Ən belə təhlükəsi sayılan dərman belə bizim bədənimizdə bir dəyişikliyə səbəb ola bilir. Ümumiyyətlə dərmanları həkim təyinatsız, qonşunun, dostun məsləhəti ilə qəbul etmək olmaz. Həqiqətən də hər bir dərmanın öz göstərişi var. Arzu xanım, təşəkkür edirəm. Mən sizinlə qaydacaq bu xəstəliklərin ən çox rast gəldiyimiz xəstəliklərə. Mən Əminə xanımı sual vermək istərdim. Mən oxuyacağım bunu. Qanın qaranlıq sahəli mikroskopik müayinəsi sizə bioloji təbabət klinikasında yalnız aparılır və bağırsaq problemi olan şəxslərdə nə kimi dəyişiklik göstərir bu müayinə? Deməli, mədə bağırsaq problemli olan pasiyentlərdə biz qanın yaxmasında xüsusi görüntülər görürük. Birinci növbədə dediyim kimi canlı qan olduğu üçün biz burada plazmanı da qiymətləndirə bilirik. Plazmanın özündə küllü miqdarda seyikli yılıntılar aşkarlanır. Venadan alırsınız, yoxsa barmaqdan? Müayinə, ümumiyyət, onu deyəcəkdim, qulağın seyvasından götürülür, tam ağrısızdır və orada qanın axıcılıq sürəti zəifdir. Eyni zamanda toxuma mayesi ilə az qarışır, o daha təmiz qan deyək belə. Deməli, bu xəstələrin qanında çox küllü miqdarda seyikli yığıntılar aşkarlanır. Nə qədər çox seyikli yığıntılar varsa, o qədər mədə bağırsaq problemini göstərir bu. Mədənin turşuluğun artmasını göstərir bu. Sonra plazmanın özündə öd yığıntıları aşkarlanır. Yenə də nə qədər problemlidirsə, o qədər daha çox görürük biz öd yığıntıları. Və ən əsası, deməli, plazmanın özündə tək şəkildə normada bakteriyalar aşkarlanmamalıdır. Sadəcə olaraq bu 3 yaşa qədər uşaqlarda bağırsaq keçiciliyi normal fizioloji olaraq bunların keçiciliyi daha artıqdır deyə o norma sayılır. Yəni, mədə bağırsaq sistemi ilə tam formalaşmayıb deyə. Ona görə onlarda bunun aşkarlanması normaldır. Amma 3 yaşından sonraki pasiyentlərdə əgər bu daimə müşahidə olunursa və bir neçə miqdarda müşahidə olunursa, bu artıq bağırsaq, lakiqat, dəlili bağırsaq, bağırsağın keçiciliyi haqqında məlumat verir. Yəni, burada artıq illərlə sürünə, illərlə davam edən xroniki iltihabı prosesi göstərir. Bəli. Bundan başqa mikroskopiya zamanı ümumiyyətlə orqanizmda toxuma, orqanizmanın özündə nə qədər turşuluğun olması dolayı yoluna qiymətləndirmək mümkündür. Biz belə o ətraf yerdən götürüldüyünə görə, yəni ki, qulaq seyvasından götürüldüyünə görə, o ətraf qan dövranı aiddir və biz ətrafda olan xırda damarlarda qanın axıcılığını dolayı yolla toxumalarda olan oksidativ stres, toxumalarda olan turşuluğun miqdarını təyin edə bilirsiniz. Təyin eləmək mümkündür, bəli. Nə qədər o turşuluq çox olsa, nə qədər o qanda gedən o dəyişikliklər çox olsa, o qədər orqanizm daha çirklənmişdir, daha iltihablaşmışdır və daha xroniki iltihaba prosesləri meyillidir. Və belə xəstədə əlbəttə ki, heç bir mədə bağırsaq problemi həll oluna bilməz hansısa bir-iki dərmanla. Mümkün deyil. İllərlə bu sürəcək. Və ona görə bizdə qastroenteroloji pasiyentlər bu müayinədə mütləq keçir və ümumi orqanizmanın vəziyyətinə baxılır. Ki, nə vəziyyətdədir? Orqanizm öhdəsindən gələ bilirmi? Ümumiyyətlə. Yəni ki, bu sırf bağırsaqda cəmləşmir bu problem. Və bundan başqa mikroskopiya zamanı bu pasiyentlərin immun sisteminin haqqında məlumat əldə edə bilirik. Belə deyim də, qan adətən ən çox verilən analizlərdən biri qanın ümumi analizidir. Bu, vacibi bir analiz sayılır, venadan götürülür. Orada qan immun hücərələr haqqında say, yəni ki, kəmiyyəti göstəricilər haqqında məlumat verir. Kəmiyyəti göstəricilərdir bunlar. Yəni, say çox vaxtı normada ola bilər, əsasən xroniki proseslərdə hər şey normallaşır, kəskin vəziyyət deyilsə, hərarət yoxdursa. Və ona görə də o qədər məlumat əldə edə bilmirik. Qaranlıq sahəli mikroskopiya zamanı burada hər bir hüceyrənin ayrılıqda keyfiyyəti baxılır və o keyfiyyətcə aktivdirmi, yüklənmişdirmi, burada bakterial, hər hansı bir xroniki bakterial infeksiya varmı və yaxud da xəstə allergiyə meyillidirmi və çox vacib autoimmun prosesi haqqında Arzu xanım danışacaq. Autoimmun xəstəliklərə meyillilik varmı bu xəstədə? Yəni, immun sistem nəyə doğru gedir? Nəyə doğru gedir? Ümumi orqanizmanın vəziyyəti o haqda bizə geniş məlumat verir. Yəni, bunun dəqiqliyini bilmək istərdim. Bu
Qanın qaranlıq sahələri mikroskopik müayinəsinin dəqiqliyi. Yəni tək bu müayinə ilə biz diaqnoz qoyulub təsdiqlənirmi, yoxsa köməkçi vasitələr də var? Əlbəttə ki, ümumiyyətlə heç dünyada heç bir analiz yoxdur ki, bir müayinə əsasında diaqnoz qoyulsun. Bu köməkçi vasitədir və bir çox artıq belə deyim də xəstələrə həkimlərin əlinin altında olmayan immunoloji analizlər hər bir xəstəyə təyin etmək olmur ki, külli miqdar vəsait lazımdır. Onları demək olar ki, əvəz etmək kimi immunoloji analizlərə. Təşəkkür edirəm. Arzu doktor, bağırsaq xəstələrindən daha çox hansı xəstəliklər, yəni problemi olan insanlar sizə müraciət edir? Bax, bu haqda danışardıq. Diagnostika necə gedir? Biz elə bağırsaq divarının sağlığından danışmışkən, elə bağırsaq divarının zədələnməsindən də gedən xəstəliklərdən başlayarıq. Bu bağırsaq divarının sağlığının pozulması, o zədələnməsi ilə gedən problemlərin başında bağırsağın özünün xəstəlikləri də var. Bu immun patoloji xəstəliklər sırasında gedən kron xəstəliyi və ulcerativ kolit xəstəliyidir, xoralı kolit xəstəliyidir. Artıq bu xəstəliyə düçar olmuş insanlar, uşaq da var, orta gənc insanlı, oğlan qız da var, yaşlı insan da var. Əvvəlki dövrdən fərqli olaraq artıq yaş həddi yoxdur. Əvvəl müəyyən hədd, yəni statistikaya görə müəyyən hədd var idi. Kron xəstəliyi, misal üçün, daha tutaq ki, 30-50 yaşında, xoralı kolit daha gənc yaşlarından. Amma indi elə bir fərq artıq yoxdur. İstənilən yaşda artıq biz bu xəstəliklərə rast gələ bilirik. İstənilən autoimmun xəstəliklərə, istənilən digər bağırsaq problemləri ilə əlaqəli xəstəliklərə rast gələ bilirik. Çünki artıq bizim qidalanmamız tam sağlam deyil. Nə qədər sağlam qidalanmağa çalışsaq belə, yenə də bu mümkün olan bir şey deyil. Çünki bizim ekologiyamızda çox dəyişikliklər var, hamı bildiyi kimi və yediyimiz qidaların tərkibində çox qatqılar var. Uşaqların hətta sevdiyi qidaların belə tərkibində çox qatqılar var. Baxmayaraq ki, o uşaqlar üçün nəzərdə tutulub, amma yenə də onların bağırsaq divarını zədələyə biləcək qatqılar var tərkibində. Onu saxlama müddətini biraz uzatmaq üçün və yaxud da o saxlama müddətinə görə onun tərkibində mütləq bir konservant, onun müddəti üçün, onun sağlam bir məhsulun sağlıqlı qalması üçün bir onun tərkibində nə isə əlavə olunur, əlavələri vardır. Bununla əlaqəli də təbii ki, bağırsaq sağlam qala bilməz, onun florası sağlam qala bilməz. Bağırsaq mikrobiotası nədir, bax biz dediyimiz? O mikrobiota bizim bağırsağımızda yaşayan mikroblardır. O bakteriya da ola bilir, göbələklər də, cürbəcür göbələklər də ola bilir. Bəlkə bir 35 mindən artıq növ bağırsağımızda bakteriyalar yaşayır. Təbii ki, onun hamısını alimlər hələ ayrı-ayrılıqda təcrid edə bilməyiblər, amma 400-ə qədərini təcrid edəyiblər. Onların adı, familiyası və s. Yəni, onlar haqqında çox geniş məlumatlar var. Hətta o flora dediyimiz, mikrobiota dediyimiz, bağırsağımızda bəzən xəstələr gəlir ki, mənim bağırsağımda göbələk çoxdur. Əslində, belə göbələk var. Əslində, bu göbələk onsuz da var. Yəni, bizlə bərabər o, bizə zəruri olan bakteriyalarla bərabər bizə ziyan verə biləcək bakteriyalar belə bizim bağırsağımızda yaşayır. Amma onların nisbəti var. Əgər normal flora, yəni bizim sağlamlığımızın keşiyində duran bakteriyalar, onlara nisbətən daha artıq olarsa, o zaman onlar həyat fəaliyyəti aktivləşməz. Yəni, onlar onu basqılamış olar və həyat fəaliyyəti o patogen bakteriyaların, şərti patogen bakteriyaların, yəni fürsət gözləyən bakteriyaların həyat fəaliyyəti aktivləşməz, aktivlik göstərməz və bizə bir zərər verməz. Əsas odur ki, bizim normal floramız normal həcmdə, miqdarda olsun. Onu da hər zaman əldə eləyə bilmirik təbii ki. Alimlər son illərdə çox bu mikrobiota üzərində çalışırlar və bir çox xəstəliklərin bu floranın azalması ilə çox əlaqələndirilir və tədqiqatlar göstərir ki,
məsələn, də artıq bir çox deyirik, nəhayət bir neçə bir xəstəliyin adını çəkək. Həm bizim o dediyim qeyd elədiyimiz autoimmun prosesi, immun patologiya ilə əlaqəli Crohn xəstəliyi, ulceratif kolit xəstəliyi bağırsağın florası ilə və bağırsağın keçiriciliyi ilə əlaqələndirilir. Bundan başqa nevroloji bir çox xəstəliklər var. Hətta uşaqlarda o autizm ki inkişafı çox son zamanlar çox təsadüf olunur. O belə bağırsağın bu iki problemi ilə əlaqələndirilir. Artıq o tədqiqatlar nəticəsində məlum olur ki, bu cür xəstəliklərin inkişafında bağırsağın böyük rolu var. Xəstələrin depressiyasına belə deyərdim, çox vaxt psixoloqa getmək məcburiyyətində qalırlar, çox vaxt nevroloqun qəbuluna getmək məcburiyyətində qalırlar. O hətta bağırsaqdan asılıdır. Çünki bu da məlum olub ki, artıq son zamanlar çox belə məşhur olan belə frazadan biridir, bağırsaq ikinci beyindir. Və bizim xoşbəxtlik hormonumuz ki var, serotonin, o da bağırsaqdakı o bakteriyaların hesabına, yəni onların nəticəsində onlar sintez edirlər. Yəni əgər bağırsaq floramız normal olacaqsa, bizim əhval-ruhiyyəmiz də normal olacaq. Bir çox xəstəliklərin inkişafı ilə bərabər, yəni bağırsaqdan asılı olaraq inkişafı ilə bərabər o bizim əhval-ruhiyyəmizi də ona görə pozur. Yəni yetərincə lazımı səviyyədə o serotonin hasilatı bağırsağımızda olmadığı üçün. Digər autoimmun xəstəliklərdən bir çox dəri xəstəlikləri, məsələn, gənc qızlar ola bilsin ki, keçik dövründə sızanaqlardan ola bilsin, onu da bir əlaqələndirilir bağırsaqla. Amma keçid dövründən sonra illərlə bəzən qadınlar, qızlar 30 yaş olur, 35 yaş olur, ancaq bundan qurtula bilmirlər. Bu da yenə də bağırsaqdan asılı olduğu sübut olunan bir faktdır. Dəri problemlərindən son zamanlar çox təsadüf olunub, psoriazı qeyd eləmək istəyərdim. Hətta bizim o cür nəticələrimiz belə var. Bağırsaqla işləməklə, yəni bizim o biotənzimləyici müalicə metodu ilə bağırsaqla işləməklə dəridəki o problemin aradan qalxmağı, yəni fakt olaraq bizdə bu. Arzu doktor, bax deyirsiniz bizim metod. Yəni nə ilə fərqlənir sizin klinikada aparılan müalicə? Mənə maraqlıdır. Onun fərqini bilək ki, bax, nə ilə fərqlənir və nəticələr? Məsələ burasındadır. Məsələn, xəstə gəlibdir oynaq xəstəliyi ilə və yaxud dəri xəstəliyi ilə və yaxud nevroloji bir problemlə nevroloqa müraciət edib, reumatoloqa müraciət edib və yaxud mənim öz xəstəm və yaxud qastroenteroloji bu hal-hazırda biz keçiriciliyi ilə, yəni bağırsağın bu problemli ilə danışdığımıza görə digər qastroenteroloji xəstəlikləri toxunmaq istəmirəm. Qaranlıq sahə mikroskopində daha çox müraciət elədiyim Crohn və xoralı kolit xəstələridir. Onların immun vəziyyətini bu mikroskopiya metodu ilə dəyərləndirilib və müşahidə edirik. Hətta müalicə dövründə onu müşahidə altına ala bilirik. Bu immun sistem haqqında məlumatı da almaq mümkündür. Metodumuz isə müalicə yenə də bağırsaqdan. Qeyd etdiyim həmin o tip xəstələr ki var, hərə öz həkiminə getməyinə baxmayaraq mütləq bağırsaq dəyərləndirilir. Qaranlıq sahə mikroskopiyasından mütləq keçir. Əgər lazımdırsa mikrobiotası dəyərləndirir, yəni bağırsaqdakı flora haqqında məlumat alınır. Hansı patogen bakteriyalar artıb, hansı flora azdır, bizə onu artırmaq lazımdır, hansını azaltmaq lazımdır, onlar nəzərə alınır. İmmun sistem təbii ki, tutaq ki, mən bir Crohn xəstəsi gəlib, müraciət edib, hal-hazırda ağırdır. Onun diariyası var, qanaması var, gün ərzində 15-20 dəfə ishalı var və yaxud xoralı kolit xəstəsidir və qanama ilə ishalı var. Təbii ki, bu hal-hazır ki, kəskin dövrü də nəzərə alaraq ona uyğun müalicə təyin olunur o vəziyyətdən çıxması üçün. Amma fon olaraq, başlıca qeyd elədiyim kimi, bağırsaq nəzərə alaraq, bağırsaq bayaq qeyd elədiyimi şeyləri nəzərə alaraq, onlardan da müalicə başlanılır yanaşı olaraq. Onlar effekt verinciyə qədər bu kəskin vəziyyətdən çıxması üçün də bəzi təyinatlarımız olur. İmmun sistemi tənzimləmədir. Əsas məqsəd, bu saydığım bütün xəstəliklərdə əsas məqsəd immun sistemi tənzimləmədir. Bildiyimiz kimi bu bağırsaqdan asılı olan bir çox xəstəliklər autoimmun xəstəliklərdir.
immun sistem pozulur və autosensibilizasiya, yəni özü-özünü zədələyən bir immun sistem vəziyyətinə gəlir. İstər o psoriaz xəstəliyi olsun, istər o oynaq xəstəlikləri olsun, misal üçün reumatoid artrit xəstəliyi olsun, istər nevroloji bir autoimmun xəstəliyi olsun, məsələn, son zamanlar çox təsadüf olunan multiple skleroz, dağınıq skleroz xəstəliyi artıq son zamanda da çox təsadüf olunur və yaxud uşaqlardakı autizm olsun. Bunların hamısı immun tənzimləmə getməlidir və məqsəd də ona aparılır. Bağırsaq divarının sağlamlığı bərpa olmalıdır, yəni o keçiricilik bərpa olmalıdır. O da yenə də qaranlıq sahə mikroskopiyası ilə nəzarətə alınır və təqib olunur. Sonra bağırsaq florası bərpa olmalıdır. Çünki bizim immun sistemimizin 70% bağırsaqdan asılıdır. Əgər flora bərpa olunursa, onların immun sistemi tənzimləməsi də bir... Aydındır. Çox sağ olun. Arzu xanım, ətraflı məlumat verir. Əminə xanım, bir sualım var. Dizbakterioz bizim rast gəldiyimiz bir problemlərdir. Amma qısa olaraq reklam fasiləsinə girəcək. Dizbakteriozda uşaqlarda siz müayinə aparırsınız. Yəni şikayətlər olanda. Bəli, qaranlıq sahəli mikroskopiya istər uşaq, istər böyük fərq etmir, yəni ki, yaş məhdudluğu yoxdur. Dizbakterioz olan uşaqlarda əlbəttə ki, aparırıq. Həm ümumi plazmadakı qatlaşmanı görmək üçün, nə qədər su elektrolit insan, nə qədər su elektrolitləri itirir bu bağırsaq dizbakteriozuna, əgər diareya, yəni ki, bağırsaq tez-tez isxalı meyillidirsə, qəbzliyidir də həmçinin nə qədər yüklənmiş toksiki maddələr, plazmanın çiklənməsi, seyrikli olması müşahidə olunur. Və bundan başqa, əsas məsələ bu dizbakterioz olan uşaqlarda qıda dözümsüzlüyü məsələsi böyük rol oynayır. Uşaqlarda ən çox baza onun fonunda yaranır. Misal üçün, inək sütünə qarşı qıda dözümsüzlüyü çox əsasən mənbəydə deyən qalır. Və biz belə hallarda baxırıq ki, immun sistemdə hər hansı bir dəyişikliyi varmı? İmmun sistem həssasdırmı? Biz deyirik, ona sensibilizə olunubu. Yəni, normadan artıq reaksiya verirmi? Deməli, burada qıda dözümsüzlüyü olacaq belə uşaqlarda və bəzi qıda məhsulları mütləq çıxarılmalıdır. Çünki indiki zamanda allergik testlərdə inək sütü və glutenə qarşı o həssaslığı yoxlamaq çətin olur. Xüsusi yenə immunoloji analizlərə müraciət olunur, hansı ki, hər insan onu ödəyə bilmir. Və bu, belə deyim, screening testi tez bir zamanda, qısa müddətdə və münasib qiymətə olan bir diaqnostikadır. Eyni zamanda qıda dözümsüzlüyü uşaqlarda bu vacib olan dizbakterioza gətirib çıxardan məsələni də aşkarlamaq mümkündür və keçiciliyi əlbəttə ki, bakteriyaların aşkarlanması. Biz bu mövzunu davam etdirəcəyik. Əminə xanım, təşəkkür edirəm. Hörmət tamaşaçılar, qısa reklam fasiləsindən sonra yenidən studiyadayıq. Mövzumuzu davam edirik. Hörmət tamaşaçılar, qonaqlarımızla studiyadayım və mövzumuz xəstəliklərin yaranmağında bağırsağın rolu. İstənilən xəstəliklərin gördüyümüz, eşitdiyimiz kimi hər xəstəliklərin yaranmasında bağırsağın, bağırsaq mikroflorasının öz rolu var. Bax, bunu biz bugün müzakirə edəcəyik. Arzu xanım, Leaky Gut sindromu, bax, bununla biz efirdən öncə də sizlərlə söhbət edirdik. Onların uğurlu müalicəsini siz həyata keçirdiniz. Ümumiyyətlə, bu sindrom nədir? Bayaq qeyd edildiyim kimi, bağırsaq divarı bizim bariyer funksiyamızı yerinə yetirir. Yəni, bizi xarici mühitdən qoruyur. Yəni, bizim daxili mühitimizi xarici mühitdən qoruyur. Və o, təhqiqat hüceyrələrdən ibarət olduğunu da qeyd eləmişdik və asanlıqla çox kövrəklər və asanlıqla zədələnə bilirlər demişdik. Onlar bir-biriləri ilə sıx təmasda, sıx bağlıdırlar, bağlantılarla bir-biriləri ilə sıx bağlanmış vəziyyətdədirlər. Və bir-biriləri də belə metabolik mübadilələr də edirlər. Və o cür sıx bağlantılarla onlar kontroldan keçirə bilirlər. Təbii ki, orada bir immun sistemimiz də var. Yəni, orada bizim kontrolumuzda olan, bizi qoruyan və bizə lazım olanı keçməyə qoyan və yaxud icazə verməyən, kontrol edən immun sistemimiz də var, immun hüceyrələrimiz də var. Bunlar hamısı birlikdə bağırsağın bariyer funksiyasıdır.
Əgər o bariyer pozularsa, istər o flora ilə əlaqəli, çünki bizim mikrobiotanda, bağırsaqla yaşayan bakteriyaların da rolu var o bariyer funksiyada və o immun sistemə təsirində də rolu var. Onlar pozularsa və yaxud immun sistemdə pozulma gedilərsə, bizim yaşama həyat tərzimiz və qıdalanma tərzimiz, xəstəliklərimiz, istifadə etdiyimiz dərmanlar bizim o bağırsağın təqqat hüceyrələrini zədələyərsə, artıq keçiricilik pozulmuş olacaq. Yəni, o kontrol itmiş olacaq. Toksik olan, bizim vücuda lazım olmayan, toksik sayılan və bizim özümüzün, immun sistemimizin tanımadığı bəzi toksinlər, bəzi yararsız olan maddələr orqanizma keçəcək. Bu orqanizma keçdisə, bizim özümüzün, yəni bir bağırsaq divarında olan immun sistemimiz var, bir də ümumiyyətlə orqanizmin immun sistemi var, immun hüceyrələri onların yad olduğunu görüb, hansı ki bədəmizə keçməməlidir, artıq kontroldan çıxıb, yəni kontrolsüz olaraq keçə bilibdir və immun sistem tərəfindən dəyərləndirilməlidir. Dəyərləndirilərək onlar yad qəbul olunaraq onlarla mübarizə başlayır. Orqanizmin immun sistemi onlarla mübarizə etdikcə onları tanıyır. Amma o qədər davamlı mübarizə edirlər ki, sonunda onlar olmasa belə yaddaşlarında qalıb da o toksinlər yaddaşlarında qalmış olur və immun bəli, immun yaddaşlarında qalıb və onlar axtarırlar, bir gəzim dolanım görüm daha harda var o toksindən bir məhv eləyim, bədəndən atım birində bədənimizin digər toxmalarının hüceyrələrinin müəyyən bir hissəsində bənzədirlər həmin o toksik maddələri. O zaman da bizim öz sağlam orqanımızın toxmalarını və hüceyrələrini zədələməyə başlayırlar. Bu zaman artıq bizim autoimmun sistemimiz, yəni autoimmun bir proses, aqresiya işə düşür. Bunun sonunda nəhayət bir xəstəlik qazanmış olur insan. Dediyimiz kimi, çox təsadüf olunan qalxanvari vəzin son zamanlar çox təsadüf olunan Haşimoto. Kimdən desən, mən Haşimotoyam bilir, yəni qalxanvari vəzi problemim var, bilir. Bu, həmin o bağırsağın keçiriciliyinin pozulması ilə əlaqəlidir. Qeyd etdiyiniz leki qat sindromu bağırsağın keçiriciliyinin, sağlam keçiriciliyinin pozulmasıdır. Yəni, kontrolunun itməsi, yəni sızdıran bağırsaq, leki qat sızdıran bağırsaq deməkdir. Bağırsaqdan lazımsız şeylər vücuda sorulur və immun sistem tərəfindən dəyərləndirərək, düzdür, onlar atılmağa çalışılır, amma sonunda da immun sistem özü pozulur. Pozulanda da belə bu cür autoimmun xəstəliklər inkişaf edir. Artıqan, bu bariyer funksiyasının pozulması da mən belə başa düşdüm. Lekiqat sindromu, bəli, o sızdıran bağırsaq deməkdir. Bu cərrahiyə gedən bağırsaq keçməməzliyi deyil, bu bariyer funksiyası. Bariyer funksiyanın pozulmasıdır, lekiqat sindromu. Kimlərdə olur, genetikdir, irsidir? Xeyr, bu istənilən bir insanda uşaqdan tutmuş böyüyə qədər, hətta sən, mən oturmuşuq burada, özünü sağlam bilən insanlarda belə o mümkün olan bir şeydir. Sadəcə nə zaman bir xəstəlik qazanacaq, qazanmayacaq, o artıq o immun sistemin sağlamlığından asılıdır. Vücudun immun sisteminin ona verən reaksiyasından və sağlamlığından asılıdır. Bir az meyilli, bax, siz qeyd etdiyiniz genetik bir şey varmı? Bir az meyilli pozulmağa meyilli immun sistemi malik bir insandırsa, onda ona uyğun xəstəliklər inkişaf edə bilir. Məsələn, xəstə gəlir, deyir, mən ulcerativ kolit xəstəsiyəm, mənim atamda da var idi və yaxud mənim daimda var idi, mənim bacım da xəstədir. Demək ki, bir balaca genetik meyillilik var, o immun sistemin pozulmağa, belə deyək, başının pozulmağına bir genetik meyillilik var. Sadəcə o bariyer funksiyadan, o kimisi 15 yaşında çıxır üzə bu xəstəlik, kimisi 50 yaşında çıxır üzə. Yəni, dediyim odur ki, bağırsağın sağlamlığı daha vacibdir. O prosesin pozulmanı, autoimmun reaksiyasının baş verməsindən daha çox vacibdir bağırsağın sağlamlığı. Yəni, sizin qeyd etdiyiniz, dediyiniz o leki qat sindromu olmazsa, bu xəstəlik inkişaf etməyə də bilərdi. Bir çox, tək bunu demək, bir çox xəstəliklər. Mən qeyd eləmək istəyərdim, daha nə xəstəlikləri var. Son zamanlar çox yayılıb, qidalanmalarımızla əlaqəli, yəni ağzımızdan bədənimizə keçən, bağırsağımıza keçən hər nə varsa bu iki şeyi poza bilər. Floranı və bağırsağın keçiriciliyini. Bu iki şeyin pozulması nəticəsində də
digər proseslər inkişaf edə bilir. Kim artıq nəyə meyillidirsə. Məsələn, son zamanlar çox yayılıb kökəlməyə meyillik. İnsanlar pəhriz belə saxlayır, arıqlaya bilmirlər. Cavan qızlar, gəlinlər kökəlməyə meyilli olurlar. Hətta o yeməyə belə meyilli olurlar. Bunların hamısı bağırsaqdan asılıdır. Yəni, bunu da mən demirəm. Bu başdan qeyd edim ki, bu xəstəliklərin bağırsaqla əlaqəsi, yəni mənim sözüm deyil. Buna alimlər, tədqiqatlar aparılır. Hətta ikili kör randomizə tədqiqatlar nəticəsində bəlli olur. Məsələn, metabolizm pozğunluğudur, şəkərli diabet xəstəliyin inkişafıdır, insulin dirəncidir, insulinə olan həssaslığın pozulmasıdır, hüceyrələrin insulinə olan həssaslığın pozulmasıdır. Bunların hamısı bağırsaqla əlaqələndirir və alimlərin tədqiqatı nəticəsində məlum olur ki, bu cür xəstəliklər, misal, filan qrup bakteriyalar az olmuş olduqda, metabolik sindrom inkişaf edə bilir və yaxud filan qrup bakteriyalar azı artmış olduqda misal autizm inkişaf edə bilir. Mən belə misal olaraq... Yəni, bu tədqiqatlarla əlaqələndirir, amma siz danışırsınız, mən fikirləşirəm ki, həqiqətən görün, bağırsaq nə qədər özünü idarə edə bilir. Adicə deməyə, qəbul olunan bəzi qrup dərmanlar var ki, gözün bariyer funksiyasını pozur. Bizim daxili və xarici autor retinal bariyeri pozmaqla nöresensor qopmalara gətirib çıxardır və biz baxırıq ki, xəstə hansısa dərmanı icazəsiz qəbul edir. İndi görün, bağırsaqda hansı dəyişikliklər gedir və bunu ilə siz qarşılaşırsınız yəqin ki. Bu, hamısı bir-birindən dediyim kimi, sızdıran bağırsaq olduğu kimi, sızdıran beyin var, sızdıran göz var. Bu bariyer funksiyalar pozulur hər bir yerdə. Beyində pozulma gedirsə, o beyinlə, o nevroloji xəstəliklər inkişaf edir, autoimmun nevroloji xəstəliklər inkişaf edə bilir. Gözlə, gözdə pozulursa, o bariyer funksiya, dediyiniz göz xəstəlikləri inkişaf edir. Bizdə hətta qapaq problemləri, göz qapaq problemləri də qalxanvari vəzində bariyer funksiya pozulursa, eyni o cür autoimmun, qalxanvari vəzin əlaqəli autoimmun xəstəlikləri inkişaf edə bilir. Hamısı bir-birinə əlaqəli bir ox var, necə deyirlər. Arzu xanım, sizin müalicə etdiyiniz bir pasiyent və ümumiyyətlə xəstəliklə bağlı bir süjetiniz var. Hörmətli tamaşaçılar, qısa süjetdən sonra yenidən studiyadayıq. Qasımlı Aytac, bu xəstəlikdən, kron xəstəliyindən uzun müddətdə əziyyət çəkirəm. Bu diaqnoz qoyulanda mənə bir neçə özəl klinikaya müraciət elədim, bir neçə həkimə müalicələr aldım uzun müddət. Amma bir nəticəsini görmədim, ağrılarımın artdığını hiss edirdim. Aldığım dərmanların mən çox digər orqanlara zərərini hiss edirdim. Artıq mənim üçün çətin idi, yorğunluğum artırdı, iştaham çox azalmışdı həddindən artıq. Bir gün mən efirdə Arzu xanımın çıxışını izlədim və burada müalicə üsullarının fərqli olduğunu, təbii üsulla aparıldığını gördüm. Hansı ki, bu müalicə digər orqanlara zədələmir, narahat eləmir. Və müraciət elədim, müalicə aldım bir neçə kurs. Müalicəmin nəticəsini tez bir zamanda yüksək nəticədə gördüm. Artıq yaraların tamamilə sağaldığını, eyni vaxtda digər orqanlarımda da narahat açılığın aradan qalxdığını gördüm. Artıq müalicəm başa çatıbdır, ancaq qidalanmama fikir verirəm və həkim nəzarətindəyəm. Və çox təşəkkür edirəm Arzu xanıma və məni kimi bu xəstəlikdən əziyyət çəkən hər bir kəsə məsləhət görürəm ki, müraciət eləsinlər və inşallah nəticəsini görsünlər. Süjətə baxdıq. Arzu xanım, nə problemi var idi qızımızın və necə oldu nəticələri? Bu cür xəbər tutduqca artıq ki, bioloji təbabət klinikasında bir az fərqli yanaşılır müalicəyə. Belə kron xəstələri, ultrasif kolit xəstələri mənə müraciət edilir və digər autoimmun xəstələr də digər həkimlərimizə müraciət edirlər. Çünki istər-istəməz biz qrup şəklində işləmək məcburiyyətindəyik, həkimlər. İstər dietoloq olsun, gastroenteroloq olsun, nevroloq olsun, endokrinoloq olsun, bunların hamısı kompleks birlikdə olaraq həm diagnostikada, həm müalicədə
bir-birinə köməkli, yəni bir-birinə köməkli, yəni bu müalicə həyata komanda keçirilir. Bəli, komanda şəklində işlənilir. Bu cür eşitdikcə də xəstələr müraciət edirlər. Bu xəstədə də yenə də kron xəstəliyidir. O cür xəstələr artıq öz şikayətlərini çox əzbər bilirlər və çox əziyyət çəkirlər onlar. Kron xəstəsi də xoralı xəlit xəstələridir. Bu xəstələrdə daha çox bağırsaq narahatçılıqlarıdır. Diareyadan əziyyət çəkirlər, yəni ishaldan. Bu da kimisi ola bilsin bir gündə iki dəfə tualetə yəni tələbatı yarana bilər, amma kimisi 15-20 dəfə də gecə səhərə qədər hətta xəstəni onu çox narahat eləyə bilir və çox üzülmüş vəziyyətdə gəlirlər bəzən xəstələr. Daha çox bağırsaq divarında yaralar inkişaf elədiyinə görə bütün bağırsaq divarı bəzən zədələnmiş olur. Bəzən hətta balaca bir sahə belə zədələnmiş olsa da qanlı ishal, xəstə qanlı ishalına müraciət edir. Qarında çox sancılar olur, çox vaxt heç diareyası yox, yəni ishalı yoxdur, amma qarındakı olan sancılar xəstəni çox incidir. Bu da kron xəstəsində çox təsadüf olunan əlamətlərdən biridir. Ağırlaşmalarını mən qeyd etmək istəyərdim ki, kron xəstələrində fistullar inkişaf edə bilir. Bəzən olur ki, tək fistul, digər əlamətləri olmur, tək fistulla gəlir xəstə. Müəyyən bir fistul bağırsaqdan bağırsağa ola bilir, bağırsaqdan bayra, yəni dəriyə açıla bilən fistullar ola bilər. Hətta bağırsaqdan başqa bir orqana belə açıla bilən fistullar inkişaf edə bilir. Çünki o bağırsaq divarında, belə deyərdim, bütün qatları zədələyən, bağırsağın bütün qatlarını zədələyən yaralar inkişaf edir. Qat dərinləşdikcə, yara dərinləşdikcə sonunda bağırsaq deşilir və yanında nə varsa, dəriyə mi, ya digər orqana mı və yaxud digər bağırsağa mı deşilir, penetrasiya, ondan o digər orqana açılır. Yəni, bu zaman çox bəzən cərrahiyə müraciət etmək lazım gəlir. Çünki qarın boşluğunda baş vermiş problemdir bu. Cərrahi əməliyyata məruz qalırlar bu cür xəstələr. Amma əgər bayra açılmış bir fistulsa, düzdür, çox biraz əziyyət çəkinliklə olur, amma onun sağalması da mümkün olur yenə biotənzimləyici müalicə metodu ilə. Mən müalicələrim, bayaq müalicələrim... Bəli, nəticələri deyim bizə, bəli, müalicə, nəticə buyurun. Nəticələrimiz, yəni bu cür kron və xoralı kolit xəstələrimizdə nəticələr mən sevindiricidir, mən deyərdim. Çox gözəl. Bildiyimiz kimi istənilən autoimmun proseslə və yaxud immun patoloji, yəni immun sistemdə pozulma ilə gedən bir xəstəliklərdə immun sistem bizim öz orqanizmimizin öz sağlam hüceyrələrini zədələdiyinə görə onu basqılanmağa yönəlmiş müalicə metodu klassik olaraq, yəni klassik bu protokolla gedən müalicələrdə immun basqılayıcı dərmanlardan istifadə olunur. Biotənzimləyici terapiyada, bəlkə qeyd edirdim, amma söhbət yəni biraz istiqaməti dəyişdi, amma yenə də demək istəyirəm ki, immun tənzimləmə ilə gedən müalicə metodudur. Bu immun tənzimləmə yolunda da bağırsaq divarının o sızdıran bağırsağı bərpa etmək, bağırsaq divarını bərpa etmək ön plandadır. Çünki misal üçün belə bir misal gətirəm, evin tozunu silirsən, amma pencərə açıqdır, külək vurur, davamlı toz gəlir. Əgər o davamlı toz gəlirsən, sən nə qədər tozunu silsən, yenə də o ev tozlu qalmış olacaq. Demək, birinci biz qapını bağlamış olmalıyıq, bağırsaq divarının o bariyer funksiyasını bərpa etməliyik, o floranı bərpa etməyə çalışmalıyıq. Sonra isə o immun pozulma hər nədirsə və hansı istiqamətdə pozulma baş veribsə, immun tənzimləmə ilə o müalicəni davam etdirib sağalmaya qədər onu nəzarətdə saxlamalıyıq və onu müşahidə edib müalicəmizi davam etdirməliyik. İmmun tənzimləmədə immun basqılayıcı dərmanlar istifadə olunmur, kimyəvi dərmanlar istifadə olunmur. Mən deyərdim, bir misal gətirim ki, orqanizmimizin bizim timus vəzimiz var və timus vəzimiz bizim özümüzün immun hüceyrələrimizin kontrolda saxlayan bir orqanlardan biridir. T hüceyrələri oradan gəlib keçir, belə deyərdim, oradan kontroldan keçir. Sən işə başlaya bilərsən və yaxud sən buraxılmırsan işə. Biraz autoimmun reaksiyası ola biləcək ehtimal olan bilən bir hüceyrəni məhvə göndərir. Yəni, bu bizim sağlam orqanizmimizin özünün belə kontrolda saxlamaq xüsusiyyəti var.
özünü koruma funksiyalarımız çoxdur. Bəli. Bu göstərdiyim misallardan biri. Əgər biz o özünü koruma funksiyalarına biraz dəstək olmuş olsaq, orqanizm yenə də o hüceyrələri, yəni autoagressiyaya yönəlmiş, yəni biraz çətin yani, sözdür. Belə insanlara aydın olan dildə yani, deyir. Çətin, yəni o söz çətin söz, onu mən də onu biraz açıqlamaq narahat istəyirdim. Yəni o immun hüceyrələr ki var ki bizim bədənimizi zədələyir. Məsələn, biz misal gətirdiyimiz xoralı kolitdə, Crohn xəstəliyində, və yaxud nevroloji digər xəstəliklərdə, reumatoid artritdə, dəri xəstəliklərində, psoriyazda, bunlar hamısı immun hüceyrələrin pozulması ilə gedən bir xəstəliklərdir. O pozulmuş xəstəlik hüceyrələr ki var, o kontroldan çıxıb deməkdir. Yəni o lazımı səviyyədə orqanizmin özünün kontrolündən keçmir deməkdir. Əgər biz o sistemləri biraz dəstəkləmiş olsaq, məsələn misal gətirdiyim kimus vəzini biraz dəstəkləmiş olsaq, vücud özü özün kontrol eləyəcək və o belə anormal deyək. Anormal hüceyrələri sıradan çıxardacaq. Onsuz da bir hüceyrə müəyyən dövr yaşayır. Təbii ki, fəaliyyət davam eləyir. Biri o birisini əvəz eləyir, biri o birisini əvəz eləyir. Amma müəyyən dövr hüceyrələr yaşayır. Onların məhv olması, biraz xəstə hüceyrələri kontroldan keçib məhvə göndərmək kimi bizim vücudumuzun şeyi var, sistemi var deyərdim. Onlara dəstək olaraq müalicə davam etdirilir və immun tənzimləmə aparılır. İmmun baskılama deyil. Mən deyərdim ki, bağırsaqdakı divarındakı o yaralar ki var xəstələrə çox incidir, onların remisiyaya gətirmirik, yəni söndürmürük. Selikli qişanın tam sağalması ilə gidən selikli qişa tam bərpa olmuş vəziyyətdə xəstələri yola salmışam. Yəni bu qədər işte böyük nailiyyətlər, mən deyərdim çox böyük nailiyyətlərdir bu. Mən bilirsiniz nə maraqlı. Bax indi biz deyirik ki, immun problemdir. İmmun problemlərdə biz bilirik, dərman adı da çəkmirik hazırda. Sadəcə immun qrup, həmin o baskılama suppressantlardan istifadə olunur və ya hormonal, hələ onlar da o qrupda. Yəni sizin müalicədə yalnız biotənzimləyici ilə siz bu immunoloji problemi aradan götürürsünüz, məlum, yoxsa hər hansı bir kombinə bir preparatlar da istifadə edirsiniz aktiv formada? Çox vaxt, təbii ki, aktiv vəziyyətdə xəstələr gəlir. Məsələn, o istifadə bir ildir, iki ildir, beş ildir bu xəstədir və o qrup dərmanları uzun illərdir istifadə edir. Təbii ki, bizə gələn kimi, yəni bioloji təbabət klinikasına müraciət edən kimi onları kəs, biz bunu başlayırıq demirik. Qətiyyən mümkün olan bir şey deyil, çünki artıq bədəndə bir proses getmiş olur və bir onlara bir asıllıq da yaranır. Müalicə gedə-gedə, tənzimlənmə gedə-gedə o dərmanlar bir-bir yavaş-yavaş dozalar azaldıqca yavaş-yavaş çıxarılır. Əgər ilk bioloji təbabət klinikasında diaqnoz qoyulubsa, mən deyərdim elə xəstələrim var ki, hətta o dərmanlardan qaçıb, mən deyərdim, özünün ağzından çıxanım, mən o dərmanlardan qaçıb bura gəlmişim. Mənə o dərmanları yazmayır. Var ki, çox vaxt olur ki, hətta qızdırması olur. Mən xəstəni xəstəxanaya göndərmək istəmişəm ki, ambulator şəraitdə müalicə olunması mümkün deyil. Bir problem çıxacaq. Kontrolda olmalısan, həkim 24 saat həkim nəzarətində olmalısan. Yenə də xəstə imtina edibdir. Çünki dedi, mən getsəm xəstəxanaya, yenə də orada mənə hormonal müalicə edəcəklər, immun baskılayıcı kimyəvi dərmanlar istifadə edəcəklər. Mən buna razı deyiləm. Yəni, bu halda belə xəstələrin o dərmanlarsız vəziyyətdən çıxartdığımız yəni, hallarımız da var. Hətta o dərmanlarsız başladığımız xəstələrimiz də var. Təbii ki, yenə də xəstəliyin ağırlığına və nə qədər sahənin zədələnməsi, bu bağırsağın nə qədər bir sahənin zədələnməsindən də asılıdır. Nəticələrinizlə doğrudan tanış elədiniz və hətta sizin xaricdən müraciət edən müraciətlər də var. Bu haqda danışardınız Türkiyədən deyilənə, dedilər mənə. Var. Çox olur. Təbii ki, bu reklamlarda, internetdə bu məlumatlar çox yayılmış olur və xəbər tuturlar. Hamı istəyir ki, biraz bədəninə ziyan olmayan, həqiqətən də, vücudun digər, orqanizmin digər orqan sisteminə zərər vermədən bir müalicə olunsun və bu xəstəlikdən qurtarmağa çalışsın. Çünki bu müalicə metodu bir balaca ümid vericidir. Niyə? Çünki
immun baskılanmır. Çünkü immun baskılanma müalicə metodunda davamlı müalicə getməlidir və hətta remisiya alınıbsa, yəni xəstəlik yuxu vəziyyətinə keçibsə, mən sağalıb demirəm. Yəni orada remisiya dövründə belə xəstələr gəlibdir, bağırsaq divarında qanamasa da, aktiv olmasa da divarında yaralar olmuş olur. Amma remisiya dövründə belə autoimmun xəstəlik olduğuna görə davamlı dərman istifadə edirlər. Bəli, bəli. O cür xəstələr müraciət eləməli olurlar. Eləcə də Türkiyədən bəzən olur. Tək Türkiyə deyil, başqa ölkələrdən də var təbii ki. Bu çox sevindirəcədir. Türkiyədən yenə də ki, internet vasitəsilə xəbər tutub və bizə müraciət eləmiş xəstə olubdu, xəstələr olubdu və onun müalicəsi bu bizim metodla aparılıbdır, bioloji tənzimləyici metodla. Həqiqətən, amma bu metodlarda əslində inam da çox vacibdir də. Yəni, siz mənlə də razılaşarsınız, o xəstənin o inamla gəlməyi vacibdir. Ümumiyyətlə, Əminə xam, məsəl üçün, Arzu həkimin müalicə etdiyi xəstələr, kron xəstələri, bax, gələndə siz müayinə edirsiniz, artıq dəyişikliklər hiss olunur. Bəli, biz bütün bu xəstələri dinamikada müşahidə edirik, bir ay ərzində iki dəfə müayinə olunur qaranlısa həm ilk gələndə bir də bir 15-20 gündən sonra Arzu xanım vəziyyətdə nasıl olaraq göndərir. Əlbəttə ki, dinamik olaraq hüceyrə səviyyəsində qanın axıcılığı belə, yəni ki, xırda damarlarda qanın axıcılığı nə qədər yaxşı olsa, o qədər yaranın sağalması sürətli olar. Plazma nə qədər şəffaf olsa, o qədər həzm sistemində funksiyanın pozulması aradan götürülür deməkdir. İmmun hüceyrələrin keyfiyyəti dəyişikliyi və laki qat sindromunun əlamətləri azalıbmı və yaxud da keçibmi və yaxud da hələ davam edirmi? Bu haqda biz tam məlumat veririk Arzu xanıma. Və ondan da uyğun olaraq müalicəviz davam edir. Mən bizim efirin sonuna gəlir və mən istərdim biz bu virus mənşəli xəstəliklərdə, virus etiologiyasında diareyalar olur. İstəyir uşaqlarda olur, onlarda rotaviruslarım. Və bizim bu bəla olan COVID-19-da da diareya halı mümkündür və rast gəlinən simptomlar arasındadır. Bu zaman nə baş verir virus? Virus yoluxduqda virus. Bildiyimiz kimi virus, istər virus olsun, istər bakteri olsun. Əsas odur ki, bizim immun sistem sağlam olsun və onunla mübarizə aparmağa bacarsın. Əgər qeyd etdiyimiz problemlər varsa, yenə də gəlirik o söhbətə. Yəni, bakterial florada pozulma, selikli qişada pozulma, bariyer funksiyada pozulma, immun sistemin fagositoz qabiliyyəti, yəni udub, parçalayıb, məhv eləyib, xaric etmə qabiliyyəti pozulubsa, ləngdirsə, zəifdirsə, o xəstəlik inkişaf edər və artar və digər simptomlara da keçər. Qeyd etdiyiniz COVID-də də belə diareya ilə olan əlamətlərdə ola bilir. Əgər immun sistem o işlə bacarırsa, o işi, o virusla mübarizə işini bacarırsa, oradaca dayanacaq. Yəni, o simptom qurtaracaq və bitəcək. Yox, bacarmırsa, bağırsaq divarı öz fəaliyyətini lazımı səviyyədə yerinə yetirə bilməyəcəksə, digər simptomların inkişaf etmə ehtimalı da yüksək olur. Qeyd etmək istəyirəm ki, bu xəstəliklər istər bakterial, istər virus mənşəli xəstəliklər inkişafı bizim immun sistemimizin sağlamlığından asılıdır. Yəni, bağırsaq sağlam olsun, immun sistemi dəstəkləyək və immun sistem özü orqanizmimizi qoruyacaq. Aydındır. Ümumiyyətlə, bağırsaq problemi olan insanlarda hansı halsızlıq olur? Temperatur ola bilirmi onlarda? Baxır nə xəstəliyinə. Baxır nə xəstəliyinə. Yəni, bağırsaq problemi. Əgər bu kəskin bir infeksiya xəstəliyidirsə, təbii ki, orada qızdırma olacaq. Və yaxud kron xəstəliyidirsə, xoralı kolit xəstəliyidirsə, orada qızdırma olacaq. Çünki burada bağırsaq divarı zədələnmə ilə bərabər o bakteriyalarda da, belə deyəlim, proses o qədər dərinləşir ki, bakterial infeksiyada qoşulur, zədələnmələr dərinləşdiyinə görə bağırsağın möhtəviyyəti hara gəldi, axma ehtimalı olduğuna görə kron xəstəliyində əsasən də bədənin reaksiyası olaraq qızdırma, hərarətin qalxması təbii ki, olması mümkündür.
Deyin, buyurun. Onda gəlin belə elə, bir son olaraq metabolik sindromlarda, şəkər xəstələrində baş verən dəyişiklik və sizin müalicədən qısa bir nüanslar deyərdiniz bizə. Eyni, yaxşı qeyd elədiniz. Bayaqdan elə bağırsaq problemindən danışırıq, digər problemindən danışırıq. Amma bayaq söhbətə açdıq, amma yarımcıq qaldı. Buyurun. Metabolik problemi olan, yəni yükəlməyə meyilli, şəkərli diabeti, insulin dirənci olan xəstələrdə də bu, bizim o bağırsağı nəzərə alaraq apardığımız müalicələrdə çox böyük nəticələrimiz var. Hətta şəkərli diabet diaqnozu qoyulmuş xəstədə yüksək şəkərlə və digər o göstəriciləri yüksək olduğu halda bağırsağın tənzimləməsi ilə, bağırsağın bariyer funksiyasını nəzərə alaraq bağırsağın tənzimləməsi ilə aparılan müalicələr onu dərmanlardan qurtarmağa, yəni artıq şəkər əleyhinə dərman istifadə etməməsinə gətirib çıxarıbdı. Yəni bu müalicə metodu bu qədər uğurla nəticələnmiş olduğumuz çox belə hallarımız var. Bu xəstəlik halları vardır. Yəni metabolik problemin bağırsaqla əlaqəsi artıq çoxdan məlumdur və biz də onu uğurla, yəni bunu onun müalicəsini uğurla həyata keçiririk. Və bir metodu da qeyd etmək istəyirdim. Mən bayaqdan bağırsağın müalicəsi, bariyer funksiyası haqqında danışıram, amma bunu metodlardan biri də, mikrobioloji müalicə metodlarından da biri və əsası olan sadəcə bioloji təbabət klinikasında aparılan intrayeyunal və yaxud intrakolonik bifidobakteriyum və yaxud qarışıq və simbiobakteriyaların tətbiqi haqqında da məlumat vermək istəyirim. Bu müalicələrin içində ən başlıca yeri tutardı, demək istərdim ki, bu tutur. Çünki floranın əhəmiyyətini bayaqdan qeyd edirik. Bu kolonik yolla və yaxud gastroskopik yolla bağırsağa külli miqdarda bakteriyaların nəqlidir. Çox təşəkkür edirəm gəldiyiniz üçün, ətraflı məlumatlandırdığınız üçün. Hörmətli tamaşaçılar, qonaqlarımız Bioloji Təbabət Klinikasının gastroenteroloqu, İstanbul Maltəbə Universitetində təkmilləşmə kursu keçmiş doktor Arzu Quliyeva və qanın qaranlıq sahəli mikroskopiyası üzrə həkim mütəxəssis doktor Əminə Bağırova idi. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub, bildiriş bölməsini aktivləşdirin.